xalq yaradıcılığı. Gün doğandan gün batana. Salam, hörmətli dinləyicilər. Burada biz, orada siz, yaxşı olsun keyfiniz deyib önünüzə gəlmişik. Gündoğandan Günbatana yayılan türk ellərinin seçkin bir qurumundan, Qıpçaqlardan soraq gətirmişik. Hörmətli dinləyicilər, Qıpçaqlar qədim türk xalqlarından biridir. Onlardan ilk dəfə eramızdan əvvəl Orta Asiya mənbələrində danışılır. Dilləri Qıpçaq türkçəsidir. Qıpçaqlar 8-9-cu yüzillərdə Orta Asiyadan Urala üz tutub və burada üstünlük qazanıblar. Daha sonra Oğuzlarla birgə Orta Asiyaya yayılıblar. Avropada tarix səhnəsinə 9-11-ci yüzillər arasında çıxıblar. Qıpçaqlar Monqol fütuhatından əvvəl də Sırdərya, İdil, Don arasında, Qafqaz və Kırım dağlarında, eləcə də Xəzərin şimal hissəsindəki bozqırlarda, bugünkü Qazaxıstanın orta və şimal qərbi arasında yaşayıblar. Orada bir çox türk tayfaları ilə qarışıb və İran, Suriya, Rusiya, Şərqi Avropa və Bizansla hərbi, ticari və iqtisadi əlaqələr qurublar. Əvvəllər Oğuz çölü deyilən torpaqlar, artıq 13-cü yüzildə Dəşti Qıpçaq adı ilə xatırlanmağa başlanıb. Çindən Don çayına, Uraldan Qara dənizə qədər olan sahiyə yayılan Qıpçaqlar bu dövrdən sonra da böyük bir hərəkətlə yeni ərazilərə yayılırdılar. Bugünkü söhbətimizdə Gürcüstanda qərar tutan Qıpçaqlardan geniş söhbət açacağıq. Bakı Slavyan Universitetinin doçenti, tarix elmləri üzrə fəlsəfə doktoru Mahal Qacar studiyamızdadır. Mahal müəllim, Gürcüstan deyiləndə yada ilk əvvəl türklər düşür. Bu, əzəli, əvvəli türk yurdudur. Hələ biz bilirik ki, lap qədimdən, dədə dünyanın papağını yan qoyan çağından bura hunların, bun türklərin vətən olub. Siz də bir araşdırmacı kimi, tədqiqatçı kimi nə deyə bilərsiniz? Həqiqətən, Gürcüstan həmişə özünün burada məskunlaşmış tayfaları ilə məşhur olmuşdur. O cümlədən türk əsilli tayfalar burada lap qədimlərdən məskunlaşmışlar. Bu tayfalar hələ eramızdan əvvəl 1-ci minillikdən məşhur türk tayfaları burada yayılmışlar və geniş miqyasda məskunlaşmışdılar. Bizim eradan əvvəl 8-7-ci əsrlərdə türk tayfalarından olan Kimmerlər, Skitlər, Skiflər deyirlər bunlara, Qaradənizin şimal sahillərində məskunlaşmış olduqları halda, onlar bir-birinin arxasınca Qaradənizin şimal sahillərindən qoparaq cənuba gəlmiş və Qafqaz dağlarını aşaraq Cənubi Qafqaza daxil olmuşlar. Bu tayfaların Cənubi Qafqaza yayılması burada qədimdə yaşamış türk əsilli proto-türklər deyirlər bunlara, bəli, o tayfaların kütləsini artırmağa başlamışlar və özlərindən sonra burada həddindən çox toponimlər, adları ilə bağlı toponimlər saxlamışlar. Bu toponimlərdən Qabırlı, Kimmerlər, Kəmərli, Qəmərli və s. bu cür toponimlər təkcə Gürcüstan ərazisində yox, eyni zamanda Anadolu'da, İndiki Ermənistan ərazisində, Azərbaycanda geniş yayılmışdır. Bu, onu göstərir ki, kəmərli tayfaları doğrudan da həm də Gürcüstan ərazisində yayılmış, hətta Gürcü dilində qomarit deyilən toponimlər burada saxlanılmaqdadır. Bundan sonra isə Sak-Skif tayfaları onların arxasınca Cənubi Qafqaza axın etmişlər və geniş mənada burada səpələnmiş, yayılmış və məskunlaşmışlar. Həddindən artıq toponim
skiflərin adları ilə bağlı meydana gəlmiş və bu adlarla da indiyənə qədər də mövcud olaraq qalır. Gürcüstan ərazisində bu cür toponimlər qalmaqdadır. Bütün bu məlumatları biz əlbəttə tarixi mənbələrdən öyrənirik. Bu haqda gürcü mənbələri daha çox bizə məlumat verirlər. Məsələn, gürcü xronikalarından, gürcü eposlarından, gürcü salnaməçilərinin əsərlərindən biz bunları əldə edə bilərik. Onların arasında Gürcüstanın müraciəti adlı bunların salnaməsi var. Sonra Leonti Murovili salnaməçi bu haqda geniş məlumat verir. O, məsələn, göstərir ki, eradan əvvəl 4-cü əsrdə Makedoniyalı İskəndərin Gürcüstana gəlişi zamanı, əlbəttə Makedoniyalı İskəndər Gürcüstanda olmamışdır, gəlişi zamanı Mısxet dövrəsində o bir çox Buntürk, Qıpçaq, Xəzər və s. Hon tayfalarına rast gəlmişdir və bunlar bir mənbədə 28 ailə sayılır, digər mənbədə 28 min söhbəti gedir və bu tayfalar doğrudan da orada səpələnib və yaşamışlar. Onların özlərinin qəsrləri var imiş. O qəsrlərdən Sarkinə, Kaspi, Orbəniz, Özərək kimi bu ərazilərdə, bu qəsrlərdə türk tayfaları məskunlaşmışdılar. Onların adından hələ indiyənə qədər də Kaspi və digər toponimlərdə qalmaqdadır. Bu mənbələr eyni zamanda söylədiyim Leonti Murovelin salnaməsində, Gürcüstan şahlarının həyatı adlı salnaməsində daha geniş verilmişdir. Bundan başqa türk tarixçiləri Zəki Vəlidi Toğan, Mehmet Fəxrəddin Kırzoğlu və digərləri öz əsərlərində türk tayfalarının Cənubi Qafqazda, o cümlədən Gürcüstan arasında yayıldıqlarını göstərirlər. Bizim bugünkü söhbətimiz Qıpçaqlar haqqındadır. Qıpçaqlar doğrudan da türk tayfalarının ən qüdrətli bölməsidir, hissəsidir və onlar vaxtı ilə, yəni eradan əvvəl şərqdə İrtış, sonra Orxun, Yenisey hövzələrində yaşamış və onlar zaman-zaman qərbə doğru axın etmişlər və Volqa, İdil, Ural çaylarından tutaraq ta Don, Dnepr, Dunay çayları hövzələrində özlərinə yer tutub məskunlaşmışlar. Bu haqda biz bir müəllifin, Murad Acinin əsərlərində daha geniş rast gəlirik. Yəni, söylədiyim ərazilərdə Dəşti Qıpçaq, yəni Qıpçaq çölü deyilən böyük bir ərazidə Qıpçaqlar məskunlaşdılar və bunlar özlərinin xüsusiyyətlərinə görə çox belə qüdrətli tayfalar olmuşlar. Özlərinin xanları var və bu xanların biri də Ətrək xan olmuşdur. Ətrək xan doğrudan da Şimali Qafqazda Qıpçaq tayfalarını birləşdirərək özünə qüdrətli bir xanlıq yaratmışdır. Bu tayfalar, Qıpçaqlar öz xarici görünüşünə görə çox seçilirdilər. Necə? Saçları sarışı, gözləri göy olubdu, hündür boylu olublar və bunların haqqında dəfələrlə müəlliflər qeyd edirlər və buna görə də Rus tədqiqatçıları bunları Palaves adlandırıblar. Amma Qıpçaqlar həqiqətən türk tayfaları olaraq qalır və onlar düzdür, həmin ərazilərdə yaşayarkən müəyyən mənada dini etiqadlarını saxlamış və digər səbəbdən də onlar Slavyanlar arasında yayılmış pravoslav dinini 10-cu əsrdən sonra bir hissəsi qəbul etmiş və pravoslav dininə qulluq etmişlər. 10-cu əsrdən sonra Qafqaza, yəni 10-cu əsrin 40-cı illərindən şərqdən böyük bir axın oldu. Bu da Oğuz Səlcuq türkləri idi ki, onlar əvvəlcə Orta Asiyaya, Xarizm şahlara, oradan isə İran ərazisinə, oradan isə yenə qərbə doğru hərəkət edərək bu əraziləri zaman-zaman əllərinə keçirdilər və böyük İraq, Türk, Səlcuq imperatorluğu yaratdılar. Bu hadisə oldu 40-cı ildə Dəndənəkan döyüşü, sonra isə 55-ci ildə Bağdada daxil oldular və həmin imperatorluğu burada yaratdılar. Bundan sonra Oğuz Səlcuq Türk imperatorluğu əlbəttə geniş miqyasda hərəkətə başladılar və bunlar Cənubi Qafqaza da daxil oldular. Bunların Cənubi Qafqaza daxil olması Azərbaycanda o qədər də maneəyə rast gəlmədi, amma Gürcüstan ərazisində, yəni Şərqi Gürcüstanda, Kartlidə bu Səlcuq türkləri əlbəttə özləri üçün əraziləri mənimsəmək,
altında onlara hücum etdilər. Bu ərazi, yəni şərqi Kartli boşaldılmış və Səlcuq Oğuz türkləri burada özlərinə yer almağa çalışırlar. Belə bir dövrdə bizə məlumdur ki, hələ 644-cü ildən Tiflisdə Dar Üs-Sürur qəsrində ərəblər tərəfindən müsəlman əmirliyi yaradılmışdır. Tiflis müsəlman əmirliyi burada uzun müddət hökm sürmüş və burada həm ərəb canişinləri rəhbərlik etmiş, həm də Borçaldan olan azərbaycanlı müsəlmanlar burada rəhbərlik etmişdilər. Bu dövrlərdə, yəni 11-ci əsrin sonlarında Gürcüstan ərazisində, Şərqi Gürcüstanda xüsusilə Səlcuq Oğuz türklərinin yayılması, eyni zamanda Tiflis müsəlman əmirliyinin qüdrətlənməsi Gürcü çarlarını narahat edirdi. Odur ki, bunlar çalışdılar ki, Səlcuq Oğuz türklərini Gürcüstan Kartlidən qovsunlar. Amma Gürcü çarlarının buna nə qüdrəti çatırdı, nə də qüvvəsi çatırdı. Ona görə 1089-cu ildə hakimiyyətə gəlmiş 4-cü David, ona qurucu David də deyilir. 4-cü David böyük bir dövlət xadimi kimi formalaşmışdı. Sərkərdəlik qabiliyyəti var idi və strategiyadan, taktikadan xəbəri olan bir şəxs idi. Məsələn, onun haqqında Vaxtan Çelidze Gürcüstan tarixi xronikalarında göstərir ki, o böyük bir sərkərdə, dövlət xadimi və s. böyük titullarla onu qələmə verir. Doğrudan da qurucu David göstərdiyim kimi çox böyük strateq və taktikaçı olan bir sərkərdə idi. O, Səlcuq Oğuz türklərinin böyük axınlarının qarşısını almaq üçün, Gürcü xalqını bu əsarətdən qorumaq üçün müəyyən istiqamətdə siyasətini həyata keçirməyə başladı. Ətrafına həddən artıq güclü olan Gürcü feodallarını, əyanlarını birləşdirdi və onların köməyi ilə ordu yaratmaq istədi. Lakin onun yaratdığı ordu çox az idi. Sadəcə az olduğuna görə o başqa istiqamətdən Gürcüstana ordu gətirməyə yönəldi. Və bunun nəticəsində o hətta öz arvadını 1111-ci ildə, yəni 12-ci əsrin əvvəllərində boşayaraq Şimali Qafqazda yaşayan həmin Qıpçaq türklərinin başçısı, hökmdarı Ətraq xanın yanına getmiş və onun haqqında doğrudan da eşitmişdi və bu məqsədlə onun yanına gedərək müqavilə bağlamış və ondan ordu istəmişdi. Ətraq xan buna razı oldu və ona 45 min miqdarında say seçmə, özlərinin atları, silahları ilə silahlanmış Qıpçaq orduları verdi və onların Gürcüstana gətirilməsinə şərait yaratdı. Tədqiqatçı Valeh Hacıyev Gürcü tarixi sənədlərinə istinad edərək düşünür ki, Gürcü çarı qurucu David, yəni 4-cü David, 12-ci əsrin 18-20-ci illərində vətənini Səlcuqlu türklərindən azad etmək üçün Dəryal dərəsi vasitəsilə Şimali Qafqazdan Ətraq xanın başçılığı altında 40 minlik süvari ordusu olan, bunlardan 5 mini xüsusi döyüşçiləridir. Təqribən 230-240 min Qıpçaq Kuman türkünü Gürcüstana 4 çay vasitəsilə köçürür. Hər ailənin çarın ordusuna bir əskər verməsi şərti ilə köçürülmüş bu 40 min Qıpçaq ailəsinə torpaq sahələri verilir və bu yolla köçərlər daimi sakinlərə çevrilirlər. Gürcüstanın çar hakimiyyəti Qıpçaqları təsadüfi olaraq seçməmişdi. Onlar yaxşı döyüşçü hesab olunurdular, onları dövlət nisbətən asanlıqla saxlaya bilirdi. Bundan əlavə Gürcü çarı Qıpçaq knyazının qızı, Ətrakin qızı Quranduqla evlənmişdi və kürəkənlə qaynata arasında razılıq əldə edilməsi asanlaşırdı. Həmin dövrdə Qıpçaqlar Rus knyazı tərəfindən möhkəm sıxışdırılırdı. Buna görə də Gürcüstanla ittifaq bağlamaq və bura köçmək onlar üçün əlverişli idi. Gürcü tarixşünaslığında yeni Qıpçaqlar adlanan bu Qıpçaqların Gürcüstanın yadelli işğalçılardan azad edilməsində və vahid, qüdrətli Gürcü feodal monarxiyasının yaradılmasında xidmətləri əvəzsiz idi. Don çayının sağ axarları sahillərində yaşayan Sarukun oğlu Sırçan, Rus knyazı Vladimir Manamax öldükdən sonra Gürcüstanda yaşayan qardaşı Ətrakdan geri öz doğma düzənlərinə qayıtmağı xahiş edir.
Bunun üçün o, sevimli xanəndəsi Orevi Ətrakin yanına göndərərək tapşırır ki, ona qıpçaq mahnıları oxusun və qıpçaq çölündə bitən yovşan otu versin. Mahnılar Ətrakə uçsuz-bucaqsız çöllərdə qazandığı döyüş şöhrətini, yovşansa orada keçirdiyi uşaqlıq və gənclik çağlarını xatırlatmalı idi. Orev verilən tapşırığa əməl edir. Gürcüstan Çar Sarayında əsas simalardan biri hesab olunan Ətraş xan, mahnıları dinlədikdən sonra dəbdəbəli həyatdan ayrılıb qayıtmağa əvvəlcə tərəddüd etsə də, yovşan ətrini duyduqda dözə bilmir. Ürəyi atlanır və qardaşının xahişini yerinə yetirir. O, 12-ci əsrin 20-ci illərinin sonunda özünün ailəsi və ən yaxın döyüşçiləri ilə geri köçüb Kuban, Kuman çayı hövzəsində binə qurur. Onunla bərabər Gürcüstana gəlmiş Kuman qıpçaqlarının çoxu isə burada qalır və bundan sonra da ölkənin ictimai-siyasi həyatında fəal iştirak edirlər. Bunun doğrudan da kömək edəcəyini təsdiqləmək üçün Qurucu David Ətraq xanın qızı Quranduqla evlənməyi də yaddan çıxarmadı ki, bu da ona kömək olsun. Doğrudan da Quranduq xanımla evləndi və onu da Gürcüstana Kartliyə gətirdi. 45 min ordu ilə Gürcüstana Kartliyə dönən Qurucu David burada onlara böyük hörmət göstərdi. Onları ordu başına çəkdi, onlardan sərkərdələr qabağa çəkdi. Həmin o 45 minlik qıpçaq türk əhalisinin, ordusunun arxasınca onların ailə üzvləri də Gürcüstana gəldi. Tarixi mənbələrdə göstərilir ki, onların arxasına gələn qıpçaq türklərinin sayı 230-240 min nəfərə çatırdı. Bunu biz akademik Budaq Budaqovun və professor Qiyasəddin Qeybullayevin Gürcüstan ərazisində yayılmış türk mənşəli toponimlərin izahlı lüğəti kitabından öyrənirik və digər məlumatlarda da bu da vardır. Ona görə həmin əhalini indi Gürcü Çarı harada yerləşdirmək barədə düşündü və onlara Mehmet Fəxrəddin Kırzıoğlunun göstərdiyi kimi onlara Tiflisdən cənubda olan ərazilərdə torpaq payladı, ailələrini yerləşdirdi və bunlar Mehmet Fəxrəddin Kırzıoğlunun göstərdiyi kimi Mıtqvar, yəni Kür, Alget, Xram və Çoruq, indiki Ermənistan-Naxçıvan ərazisindən axan çay, bu dörd çayın arasında onları yerləşdirdi, torpaq payladı və onlardan orduya hər ailədən bir nəfər döyüşçü vermək şərti də qoyuldu və beləliklə qıpçaqlar bu ərazilərdə, yəni Şərqi Gürcüstanın böyük ərazisində, indiki Borçalı dediyimiz ərazidə səpələndilər və yaşamağa başladılar. Və bunlar uzun müddət Gürcü çarlarına xidmət etdilər. Gürcü çarları onların qüvvəsindən istifadə edərək Oğuz Səlcuq türklərinin Şərqi Gürcüstandan, Kartlidən çıxarılmasına şərait yarandı. Doğrudan da 1118-ci ildə həmin hadisələr baş verdikdən sonra Qurucu David manevr edərək güya Qərbi Gürcüstana getmək adı ilə Tiflisdən qərbə doğru hərəkət etdi və o Qori istiqamətində gedəndən sonra manevr edərək geri döndü və gizlin şəkildə indiki Trialeti, yəni Şimali Borçalı ərazisinə qayıtdı və orada doğrudan da arxançılıqla səpələnmiş və yayılmış Oğuz Səlcuq türklərinin ordularını qəfil hücumla onları məğlub etməyə çalışdı. Onların arasında 1121-ci ildə indiki Tetrisxaro keçmişdə Ağbulaq olan ərazidə Mangilisi qəsri var idi. Bu qəsrin yanında Didgori dağı var. Bu dağda yayılmış Səlcuq Oğuz türklərinin qoşunlarını o qəfil hücumla məğlub edərək ilk qələbəsini çaldı və bundan sonra Qurucu David artıq özünü qüdrətli bir sərkərdə kimi göstərərək o Şərqi Gürcüstandakı qalaları Səlcuq Oğuz türklərindən azad etməyə yol açdı. İlk buradan istiqaməti Dmanisi baş keçid yönəldi. Həmin qala böyük karvan yolu üzərində yerləşirdi. Çox möhkəmlənmiş qala idi. Karvan yolları keçirdi. Bu yollar buradan Tiflisə, Gəncəyə, Naxçıvana, Bərdəyə
və şərqin digər şəhərlərinə aparırdı. Böyük İpək yolunun bir hissəsi də buradan keçirdi. Bu qəsri də, bu qalanı da qurucu David həmin Qıpçaq ordularının, Gürcü ordularının köməyi ilə oranda da etdi. Salnaməçilər göstərirlər ki, bu dövrdə həmin döyüşlərdə güya Səlcuq türklərinin burada ordularının sayı 600 minə bərabər imiş, Qurucu Davidin ordusunun sayı isə 60 minə bərabər imiş. Əlbəttə, Qurucu Davidin ordusunun sayı bəlli idi. 60 mindən 45 mini Qıpçaq türklərinin ordusu idi, 15 mini gürcülərdən toplanmışdı. Amma Səlcuq Oğuz türklərinin 600 min deməsi əlbəttə bu çox şişirdilmiş rəqəmdir. Çox müəlliflər onun qəbul edə bilmirlər. Bunu Vaxtan Çelidzinin kitabında biz həmin rəqəmlərə rast gəlirik. Bundan sonra Qurucu David artıq 1-2 qələbə əldə etdikdən sonra artıq digər qalaları da Səlcuq Oğuz türklərindən azad etməyə çalışdı. Ona görə o, buradan Ani qalasına getdi. Qərbi Azərbaycan torpaqları ərazisində yerləşirdi. O qalanı aldı. Bundan sonra isə artıq Kür hövzəsinə döndü və Bostan şəhər deyilən indiki Rustavi şəhərinin üzərinə gəldi və bu şəhəri də almağa müvəffəq oldu. Bundan sonra Qurucu Davidin qarşısında Tiflisə yol açıldı və Tiflisi ələ keçirmək onun əsas məqsədi idi. Bu məqsədlə o Tiflisə bir neçə həmlə etdi, lakin Tiflis qalası möhkəm bağlanmışdı qapıları, darvazaları və onu açma mümkün deyildi, onu ələ keçirmək mümkün deyildi. Yenə təkrar edirəm, bir neçə dəfə həmin şəhərə o həmlə etdi, lakin mühafizəçilər ona imkan vermədilər. Nəhayət o başqa bir üsula əl atdı, hiyləgərlik işlədərək mühafizəçilərin ələ aldı, onlara müəyyən vədlər etdi və beləliklə qapıları açdıra bildi və daxil oldu. Amma onun vədləri əlbəttə özünü doğrultmadı. Əksinə mühafizəçilərdən bir 500 nəfərini o cəzalandırdı, qətlə yetirtdirdi və şəhərə daxil olaraq buranı ələ keçirdi. Amma Qurucu Davidin və oğlu 1. Demetrinin Tiflisdə daxil olduqdan sonra bunların hərəkətləri göstərdi ki, onlar doğrudan da Tiflis əhalisindən, deməli, müəyyən mənada onların barəsində düşünməyə başladılar. Necə? Qurucu Davidin dövründə Tiflisdə yaşayan əhalinin əksəriyyəti türk əsirli idilər. Əvvəldə dedik ki, lap belə qədimlərdə bu ərazilərdə türk əsirli tayfalar geniş yayılmışdı və türk əsirli olduğuna görə də 644-cü ildən burada yaranmış Tiflis müsəlman əmirliyi təxminən 5 əsrə qədər burada bərqərar olmuş. Bu, onu göstərir ki, burada yaşayan əhali əsasən türk əsirli əhalidir və müsəlmançılıq qəbul etmiş əhalidir. Doğrudan da Qurucu David şəhərə daxil olandan sonra şəhəri gözdən keçirdi və gördü ki, burada yaşayan əhalinin əksəriyyəti türklərdir, müsəlmanlardır. Ona görə o, hətta özünün vergi qanununda bunu da nəzərə aldı və türklərdən, müsəlmanlardan 3 dinar həcmində vergi aldığı halda digər xalqların, millətlərin nümayəndələrindən 4 dinar həcmində, gürcülərdən isə 5 dinar həcmində vergi almağı qarşısına qoydu. Bununla o göstərirdi ki, deməli, müsəlmanların Tiflisdə çoxluğu ona bu qərarı qəbul etməyə şərait yaradırdı. Qurucu Davidin nəticəsi Tamaranın çarlığı dövründə Qıpçaqlardan Qubasar bəy, Əmir Səpeh Sağlar, Kutlu Arslansa baş xəzinədar vəzifələrini icra edirdilər. Borçalının Lori şəhəri çevrə ilə birlikdə birbaşa Qubasara tabi edilmişdi. Bu dönəmdə 1177-ci ildən etibarən Qıpçaqların bir taqımı Boy və Oymaq bəylərinin başçılığı altında Tasır Borçalı bölgəsində yerləşmişdi. Üçüncü Georginin, yəni Tamarın atası Üçüncü Georginin dövrünə, yəni 1157-ci ildən 1184-cü ilə qədər olan dövrdə o Qıpçaq sərkərdələrinin özünə ən yaxın silahdaşları sərkərdələr yetmiş. Məsələn, onların arasında Qubasar, yəni Kolbasar deyilən bir şəxs var idi. Bu da Gürcüstanda şöhrət qazanmışdı. Sərkərdə kimi özünü göstərmişdi. Ona görə Georgi ona ilk böyük Ali Baş Komandan təyin etmişdi və bunun müqabilində ona Ani və onun yörələrini ona bir mülk kimi vermişdi.
doğrudan da Kubasar canla başla buna xidmət etdirdi və Georgi'nin məsələn 1177-ci ildə əleyhinə Aznavurlar qiyam qaldırdılar ki, artıq ondan əvvəlki Demetrinin oğlu Davidin oğlu Demni həddi buluğa çatmış və indi hakimiyyəti atası David vəsiyyət etmişdi ki, mənim oğlum həddi buluğa çatanda onu hakimiyyətə gətirərsiniz, mən ona vəsiyyət edirəm bu taxtacı. Amma Georgi buna icazə vermirdi, yəni özü hakimiyyətdən getmək istəmirdi. Ona görə Aznavurlar onun əleyhinə çıxdılar və bunu devirmək istədilər. Bu zaman o indiki Marinioli, yəni Borçalda yerləşirdi. Buradan o qaçaraq Tiflis qəsrinə getdi və Kubasara yanına çağıraraq əmr etdi ki, tez ol bu qiyamçıları mənim üzərimdən onların təsirini götür. Doğrudan da Kubasar tez bir zamanda 5000 süvari silahlı dəstələrlə həmin qiyam yatırtdı və bununla da yenidən şöhrət tapdı. Bundan başqa həmin Kubasar Tamarın vaxtında da, Tamar, onu da qeyd edim ki, Tamar atası ilə birlikdə 1178-ci ildən atası ilə birlikdə eyni zamanda taxtaca rəhbərlik edirdi. Yəni iki şahlılıq var idi burada. Bu dövrdə Tamar artıq müəyyən mənada siyasi bilik alaraq, siyasi cəhətdən möhkəmlənərək çar taxtında oturmağa hazırlaşırdı. Qıpçaq türkləri Şimali Qafqazdan gələrək öz vətənlərindən yeni vətənə gəldilər və burada yerli əhali ilə qaynayıb qarışdılar və bu yeni vətənlərini xarici düşmənlərdən, xarici silahlardan qorumaqda Gürcü xalqına və yerli türk xalqlarına böyük kömək oldular. Hə, hörmətli dinləyicilər, verilişimiz sona yetdi. Ününüz hər yana çatsın, soyunuz min budaq olsun. Verilişin ssenari müəllifi Ənvər Çingizoğlu, rejissoru Səyyarə Altay, mətni oxudu Əli Məhəmmədoğlu. Sağ olun, salamat qalın.